herkesi fotoda gördünüz de fotoğrafı. Bu hanım adı sosyal şəbəkədə çox tanınmış bir xanımdır. Kraliçe adından gedir, ama əsl adı Məryəmdir. Və bilirsiniz ki, TikTok'da tez-tez oyunlar keçirilir. Şovlar keçirilir. Şovlarda da ki, TikTok'da daha çox fəal, aktiv olan, daha çox pulu olan insanları dəvət edirlər. Və bu xanımı da hamı TikTok'da varlı, kraliçe xanım, varlı tanıyırlar. Hamı bilir ki, bu zəngin bir xanımdır ve İsrail'de yaşayır. Mən bir adıma gəlir ki, bəzən olub da, mən də arada vaxtım olanda o TikTokerlər de güya TikTokerlərdir. Ama aslında dilenciler. Bizde TikToker yoktur. Hemşe deyirəm ki, ay balam, azından bu TikToker ne demekdir? Onun bir tarixini öyrənin. Onunla bağlı bir maraqlanın ki, bu ne demekdir? Bizde belədir de TikToker deyir ki, ancaq söyüş söymək, təhqir eləmək, nə bilim, bizde belə də düşünürlər və mən elə ona görə deyirəm ki, o özlərin məşhur TikTokerlər sayırlar ki, biz məşhuruq. O adamların canlısına bu kraliçe xanım gələndə onların gözü parıldayırdı, hamı qışqırdı. Oy, kraliçe buradadır. Kraliçe da gələn kimi bir şir atır, bir nə bilim təyyarə atır, bir nə bilim nələr göndərirdi. Bunlar daha kraliçe ağız gəlib dayanırdı burada. Çünki kraliçe oradadır. Onlara bahalı hədiyyələr atacaq. Heç uzağa getmirəm. Elə babosun özünü neçə dəfə izləmişəm. İndi yazacaqlar ki, Sara xanım siz ki onu izləmirsiniz. Mən şəxsən onun canlısına girmirəm. Bəzi video çəkilər paylaşanda mən görürəm ki orada onun oy kraliçe xanım, kraliçe xanım, kraliçe xanım, kraliçe xanım da səxavət göstərir. Babosa və digərlərinə. Kraliça, indi baboş ev tikib, nə bilim, evinə mebel alır, nə bilim, digərləri, təkcə onu demirəm və digərləri. Gözəl yaşayırlar, komfort həyat yaşayırlar, zədəgən həyat yaşayırlar. Onların çoxu məhz sənin pulunlandır. Hörmətli, hansı ki kraliça xanım onları varlı edib, zəngin edib. Hardasız? Gəlin bu xanımı müdafiə edin. Bu xanımı gətiriblər oradan bura. Bu xanım bir çox təzyiqlərə məruz qalıb, böhtanlara məruz qalıb. Güya bu oğurluq atıblar bunun üzərinə ki, güya kiminsə nəyinsə oğurlayıb. Güya bu pis işlərlə məşğuldur. A kişilər, bunu kim sizi dəvət edib? O məsuliyyəti o üzərinə götürməlidir. Kraliçə xanım. O adam məsuliyyəti üzərinə gətirməlidir ki, bu mənim qonağımdır. Qonağım. Oradan bura Azərbaycana gəlib. Biz həmişə qardaş olmuşuq. Həmişə bir-birimizi sevmişik. O xalq bu xalqı, bu xalq o xalqı sevib. Biz ayrı seçkilik etməmişik. Amma gətirmisiniz bu xanımı, indi böhtanlar atırsınız. Azından bu qadına sahib çıxın. Bu qadın özü öz sahibidir. Bu qadının hər şeyi var. Sadəcə olaraq burada qonaqdırsa, siz qonağa göstərdiyiniz o diqqəti, səmimiyyəti, qayğını etməlisiniz. Xanıma nə qədər böhtanlar atmışsınız? Bu qədər lazımdır mı? Kraliçə xanım, mən səndən xahiş edirəm. Siz demirəm, səndən xahiş edirəm. Əmr edirəm və tələb edirəm. Bir də mən sizi görsəm ki, ha, bizim o özlərini məşhur dilənçi TikTokerlər sayırlara, onları bir hədiyyə atsanız, mən burada sizi təhqir edəcəm. Özdə pis təhqir edəcəm. Etməyin bunları. Bu dilənçilərə hədiyyə atmayın. Bugün baboş, gəl müdafiə elə də, baboş, evi sən təmir eləmək üçün kraliçanın pulundan, kraliçanın hədiyyələrindən sən evi təmir eləyirsən, özün də deyirsən maşın alacaq, o gün pravanı göstərirsən ki, 1000 manata almışam, 1000 manata, a dövlətim, a xalqım, pravanı bəyəm, pulla satırsız, bu adam çıxdı, bəli, o pravan pulunu da sənə kraliça verib, ona görə hər biriniz kraliçaya diqqət göstərməlisiniz, borcunuzdur. Çünki gedib restoranda, kafedə, orada burada çörək yiyirsiniz ha. Nə bilim, özünüzü göstərirsiniz. Dünənə qədər heç nəyiniz yoxdur. İndi saçınıza rəng qoyursunuz, nə bilim, kiprik qoyursunuz, dırnaqlarınızı da uzatmışsınız bu qədər. İçi də nəcislə dolu olan arvadlar, qadınlar. Kraliçanın puluna siz varlı olmuşsunuz. Ona görə də bu qadına sizin yaxşı mənada
Dəstəyiniz lazımdır. Kraliça xanım, yanındayıq. Şəxsən mən Sara Səfra Bahadır olaraq sənin yanındayım. Nə lazımdır mənə müraciət edə bilərsən? Sağ olun.